Baxın, güya Qazaqda dezinfeksiya işi gedir, özləri çəkirlər, bir fanta kutusu doldurublar. Heç işlədə də bilmir, yazıq, ağır, ana. Pulu bax, belə yiyirlər, bax. Azərbaycanda pulu belə yiyirlər. Onun dəncə çaydan doldurdu yatdı o suyu. Biz də çəkərdən, ağır. Yok, qurtardı. Beləcənə şey elib göndərirlər, değil mi? Biz de çəkək. Dizinfeksiya edirlər. Azərbaycanlı dizinfeksiya. Mənim yanıma gələcək nə çəkəsən? Dizinfeksiya edirlər. Nədir? Salam aleyküm. Ben de çekerim, ben de çekerim, ben de var ya. Bir neyse çekerim. Özüm için. Özüm için, özünüz elini, özünüz çekerim, ne işin zaman çekeriz? Bizi çekip yanına yayında ne olur ki? Sen neyini yarayacağım ki? Niye biz böyle yaşıyoruz? Ne tarih biz? Dermanlıyız. Dermanın adını elinden mi aldım? Şirket dermanın adını. Dermanlı olan bizi çekerim, ne olur ki? Ben seni hadi çekmirim, milleti çekerim. Ben de dermanlı. Ayansınlar. Ayansınlar, onun kralını temizliğine. Hadi. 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 Hadi.